Deməli dostlar, sizə bir məsələni də çatdırım diqqətinizə. Bir neçə dəfə bu Hüseynlə bağlı mən sizə məlumat vermişdim. Hüseyn kimdir? Göygöl rayon Zurnabad kəndi. Bunu mən xahiş edirəm, heç kəs yanlış anlamasın. Bu şeyi açıq-açıqına deyəcəm mən. Hüseynin deməli anası da gözdən əlildi, özü də. Onu mən çıxardacağam efirə hələ. İndi iş hazırlayıram, verəcəm məhkəməyə. Və bu prosesi sizin diqqətinizə çatdıracağım. Hüseyn mənə zəng elədi ki, 16-17 yaşı var. Vüqar əmi, mənə pensiya vermirlər. Dedim ki, gəl Bakıya. Hüseyn, dedim Vüqar əmi, mən Bakıya gəlməyə pulum yoxdur. Xahiş edirəm, o bəyənmə işarəsini vurun. Məni incitmə. Bəyənmə işarəsini vurun. Heç kəs əziyyət çəkmir. Qoy da, o vurmaq, daş qaldırmaq demək deyil ki bu. Ştank qaldırmışsınız ki, deyəsən ki, vurun da bu işarə, bir dənə bu işarəni vurun, qutasını yesin. Dedim ki, Hüseyn, bəs necə eləyək? Dedi Vüqar əmi, mənim ora gəlib getməm çox pul tutur. Mənim gücüm çatmaz. Otdum hesabladım. Ay Hüseyn, Zurnabaddan gələsən Göygölə. Göygöldən minəsən avtobusa, anası ilə gəlir özdə. Və gələsən Bakıya. Xərcləri bir-bir mənə de. Hesabladıq ki, 100 manata yaxın xərc tutur. Mən Hüseynin kartına 100 manat pul vurdum. Dedim ki, Hüseyn, ana o da götür gəl bura. Dedim Hüseyn, ana o da götür gəl. Nəsə, Hüseyn anasını da götdü, gəldi. İki ana bala, ikisi də gözdən əlir. Bir-birin qolundan tutub yeriyirlər. Allah Zərfə Əliyevə adına xəstəxanada işləyən onların əlilliyinə maneçilik törədən həmin həkimlərin ailəsindəkilərin başına gətsin inşallah. İnşallah. Çox arzulayıram ki, onların da balaları, onların da anaları bu iki ana bala kimi olsun. Deməli, bunları götdüm, komissiyadan keçiblər, bunlara yazıblar ki, Hüseynin gözünün biri 3% görür, digəri 40% görür. Siz xatırlayırsınız da, getdim baş həkimin yanına, həmin o Zərifə Əliyev adına, xəstəxananın baş həkimini. Dostlar, əli görün nələr eləmişəm, baş həkimlə görüşdüm, baş həkim bilirsiniz də ondan qabaqda Faik bəyin, övladı ilə bağlı canlı yayın vermişdik. Faik bəyin övladı həm ürək kusurlu, həm nevroloji, həm də gözdən əlil idi. Uşaq, körpə uşaqdır, qucaqda idi. Ona da bir efirə çıxadığından sonra çağırdılar. Birinci qrup amma ürəkdən verdilər. Və sonra biz getdik, onları mən efirdən biraz tənqid eləyəndən sonra demək, bu baş həkim məni oradan tanıyır. Çox acıqlı-acıqlı dedi ki, Vüqar müəllim, elbi yox, biz bunun əslində qaydası 6 aydan birdir, amma biz 6 ay gözləməyədik. Ta siz gəlibsizsə, uşaq gəlsin. Nə gözlə? Zəng elədim Hüseynə, dedim Hüseyn, tez gəl. Nəsə, Hüseyn gəldi, komissiyadan keçdi, məndən xəbərsiz və mən bilmədim bu komissiyada nəticə nə oldu. Hüseyn çıxdı, getdi rayona. O rayondan mənə zəng elədi. Ha, Hüseynə deyiblər ki, cavabı yazıb göndərəcəyik. Deməli, Göygöl rayon orada bunların bu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin deyəsən bir şöbəsi var ora. Həmin oradan həkimi ilə də danışdım mən. Həkim mənə dedi ki, bəs rəy gəlib Vüqar müəllim. Yazılıb ki, bu uşağın gözü 40% görür. Qaldım məhətdə. Çünki Hüseyn anasını mən gördüm, Hüseyn anasını da gözləri görmür. Dedim, bəs sizin gözünüzdə nə olub ana? Dedi ki, Vüqar müəllim, mən elə Hüseyni gətirəndə burada bir həkim vardı. O həkim mənə dedi ki, gəl sən gözü əməliyyat eləyim. Lap yaxşılaşsın. Məndən 1500 manat pul aldı. Mən də ta zülüm billahına nəyimiz vardı satdım. Gətdim ki, gözlərim asılacaqdı. Verdim həkimə. Həkimə verəndən sonra, əməliyyatdan sonra mənim gözlərim təmiz tutuldu. Nə qədər gedirəm həkim üstünə, ya mənim pulumu qaytar, ya gözümü. Həkim deyir ki, mən bura qədər eləyə bilirəm. Bəs Allah sənin bəlavə versin həkim. Sən məsuliyyət daşımırsan hüquq qarşısında. Heç olmasa Allah qarşısında bir məsuliyyət daşımalısan axı sən. Sən insansan axı, bir cərrahsan axı. Və arvadın gözünü belə kör edirlər. Ondan sonra deyirlər ki, nə problemdir ki, gözünü kör edəməmişik. Sənə üçüncü qrup əlillik düzəldərik. Bu da kasıbdır axı. Hesab edir ki, o da 200 manat buna pul gələcəkdir. Göz yedi be. Amma 200 manat pul gələcək buna. Nəsə, arvad razılaşır bundan, arvadı çıxardılar pensiyaya. Arvadın deməli, üçüncü qrup arvad pensiya alır. Nəsə, həkimlə danışandan sonra xanlarının həkimi ilə dedim ki, xanım, xahiş edirəm sizdən,
göndəriş verin, sığorta ilə Gəncədə bu uşağın gözü yoxlansın, Gəncə Mərkəzi Xəstəxanasında. Dedi ki, biz verənməliyik. Nəsə, bu doktorla bir xeylə danışandan sonra dedim ki, məni məcbur eləməyin. Mən bunu çıxaram, efirdən bir abırçılıq eləyəcəm. Uşağa şey verin, göndəriş verin, göndərin Mərkəzi Xəstəxanaya. Hüseynə deməli, göndəriş verdilər, göndərdilər Gəncə Mərkəzi Xəstəxanasına. Gəncə Mərkəzi Xəstəxanasının həkimi rəy verdi ki, bu uşağın gözünün ikisi də 3% görür. Biri 3, biri 5. Yəni uşaq birinci qrup əlillikdir. Birinci qrup o. Zərifə Əliyev adına xəstəxana, mən buna Qasımov Elmara deyirəm. Elman müəllim, sənin həkimin verir ki, 40% görür. Dedim ki, qardaş, ola bilər ki, Gəncədə həkim yanlış eləyər. Hüseyni bu gün çağırdım Bakıya. Bugün çağırdım Bakıya. Hüseyn gəldi Bakıya. Hüseyni götürdüm, apardım Xəzər klinikasına, özəl klinikaya. Bunu mən başqa şey üçün demirəm. Heç kəs yanlış anlamasın. Pulunu ödədim, uşağı saldım həkimin yanına. Dedim ki, həkim, xahiş edirəm, bu iş gedəcək məhkəməyə, prokurorluğa. Diqqətli olasınız, sabah sizi də çağırarlar. Həkim dedi, mənim gözüm üstə. Həkim yoxladı, yoxlayıb tərəfindən sonra dedi ki, buna kim yazıb ki 40%? Dedim ki, Zərifə Əliyev, dedi, ola bilməz. Niyə onlar bunu görmürlər? Fikir verin, ha, onlar bunu görmür. Dedim, görünür, onların özünün gözündə problem var həkim, ya da qəlblərində problem var. Ona görə görmürlər. Həkimdən rəy aldım. Həkim yazır ki, bu birinci qrup əlillikdir. Demir, ha, əlillikdir, dərəcədir. Yəni, mənə deyir ki, bu birinci qrup əlillikdir. Ondan sonra ürəyim dözmədi. Özümün görüşüm olduğundan, qardaşımdan xahiş elədim ki, gəl Hüseyni apar, Bonadeya deyilən bir xəstəxana var, məşhur xəstəxanadır, hər kəs tanıyır onu. Bakıda ən böyük xəstəxanalardan biri, Bonadeya. Dedim qardaşıma ki, apar bir də Bonadeyadan keçid qeydiyyatdan bu uşağı. Yoxlatdır gözünü, bəlkə bu da səhv eləyir. Bax, Gəncə verib, Xəzər klinikası verib, indi göndərdik bunu Bonadeya. Orada da pulunu ödədik, uşağı saldıq aparata. Həkim dedi ki, burada əməlli başlı bir cinayət baş verir. Bu uşağın gözündə çox ciddi problem var. Uşağın bir gözü ümumiyyətcə kördür, yəni sağ gözü 3% görür, o da görmə demək deyil. Yerdə qalanı isə yaxın məsafədən tozanağı görə bilir. Məsələn, barmağı görür, yaxın ancaq 1 metr əlikdən, 1 metrdən o tərəfə nə açıqı ilə görə bilir, hətta 11 nömrəli açıqı qoydular, 11 nömrəli, hamısı da minusdur. 11 nömrə açıqı qoydular, uşaq dedi ki, dəyişiklik yoxdur. 3 həkimdən bugün keçirtmişik, Gəncə, Mərkəzi Xəstəxanası, Bonadeya Xəstəxanası, eləcə də Xəzər Klinikasının rəyi. 3 rəy artıq əlimizdədir. Və ondan sonra bu uşağı bizim əməkdaşla göndərmişəm Zərifə Əliyevə Xəstəxanaya ki, apar bu rəyləri, sox həkimin gözünə. Bəzən mən kobud ifadələr işlədirəm. Ona görə ki, gözünə soxsun ki, bəlkə gözü açılı həkimin. Bu çobanı yığış doldurub olur ama cinayətlə məşğullar, ə bunlar? Və o da bizim əməkdaşına, Hüseynlə möhkəm savaşırlar, təhdid edirlər, əməkdaşımızla bir yerdə Hüseyni oradan qovalayırlar. Deyirlər ki, əlinin sarı uzundur, ora qədər uzadır. Kimə şikayət eləyə bilsin, gedin elə. Lotuluğa bax, ha! Bu artıq kulminasiyadır. Bir xəstəxananın baş həkimi, yaxud da həkimciyi, orada ki, bilməm hansı həkimcikdir. O, uşağı təhdid edir, deyir ki, get, hara şikayət edirsən elə. Mən belə verirəm. İndi mən buradan sual verirəm. Qasımov Elmar müəllimə, bilməm, Məmməd bəyli, Aygün xanıma. Biriniz direktorsuz, biriniz baş həkim. Bu işi biz prokurorluğa verəcəyik. Buna imkanım çatmır mənim. Amma mən indi sabah görürüm, Samir bəy razılaşsa, kənardan bir tərəfdən, indi vəkillərdən eşidən olsa mənlə qarşı eləmə əlaqə saxlayarlar, pulsuz kimsə xidmət eləyə bilərsə. Biz bu xəstəxananı verək məhkəməyə və bu həkimləri dağıtaq hamısını ora. Bunlara bir tövbə dərsi verdirək. Bir tövbə dərsi verdirək. Hər üç klinikanın həkimi deyir ki, bu uşağın ən azı ikinci qrup əlilliyi var, ən azı. Düzdür, iki xəstəxana tam şəkildə məyənləşdirə bilmədilər. Dedilər, Vüqar mən, biz də qalmış xidmətlər, uşağın gözünə biz 11 nömrə qoyuruq. Uşaq deyir, dəyişiklik yoxdur. Bu ya uşaq bizi alladı, manipulyasiya eləyir. Ya da nəsə başqa bir şeydir bu. Amma Bonadeyadakı
cərrah, uzman doktor, professor. Ona deyə dedi ki, bu belə bir xəstəlikdir ki, bir metr məsafədən görə bilir. Amma bir metr məsafədən o tərəfə açıqı qoysan da görməyəcək, qoymasan da görməyəcək. Bu uşağın gözü birinci qrup əlillərin qrupuna düşür. İndi biz Allahın izni ilə məhkəməyə verib, inşallah, məhkəmədən də ekspertizə təyin etdirəcəyik. Bir də məhkəmə ekspertizası rəyini versin. Deməli, o Xəzər klinikasında olan mən həkimə çox təşəkkür edirəm. Sən demə, bu xanım özü uzun illər hərbi komissiyada, deməli, həkim işləyib. Uzun illər, 40 ilə yaxın. Yəni, peşəkardır. Baxan kimi uşağa dedi ki, Vüqar, mən, burada problem var da, bu çox görgürdür da. Burada nə var ki? Hətta mən neynədi, onu da demək istəmirəm, nəysə. O qalsın, soruya. Yəni, bunu da biləsiniz ki, biz bundan sonra bu adamlarla öz dilləri ilə danışacaq. Öz dilləri ilə məhkəməyə verəcəyik. Sürüm-sürüm-süründürəcəyik məhkəmələrdə. Bundan sonra hər kəs, kim ki sosial yardım ala bilmir, kim ki əlilliyini ala bilmir, kimi ki bunlar incidirlər, ha, məşğulluqda ala bilmir. Xahiş edəm hər kəsdən məni dinləyənlər. Hər kəs məhkəməyə, prokurorluğa müraciət eləsin. Hər kəs məhkəməyə, prokurorluğa müraciət eləsin. Hər kəs məhkəməyə, prokurora müraciət eləsin. Ona görə üçdə təkrar edirəm ki, otsun bura. Azərbaycan məhkəmələrini doldurmaq lazımdır bunların qanunsuz əməlləri ilə. Ondan sonra bunlara qarşı bəlkə bir tədbir görülür inşallah. Eldar Məmmədov, bu işin axırına çıx. Çıxacağım zaten bu işin axırına. Bu həkimlərə bir tövbə dərsi verməsə, çox təəssüf edirəm ki, Azərbaycanda bu qədər iş adamı var. Bu qədər iş adamı var. Mən utanıram həqiqətən də onlara iş adamı deyəm. Çağırıb Şakiranın sinəsinə 1 milyonluq çək basan milyarder Hüseyin kimin gözdən əlil uşaqlara 1 manat yardım eləmir. Kişi, bu Azərbaycanların milyarderi də çürükdür. Milyoneri də çürükdür. Milyarderi də çürükdür. Ay kişi, biz nə yeyirik? Bizi bu günə qoyan nədir? Niyə biz beləyik?